Əziz xanımlar, əgər siz də öz xına gecənizin qeyri-adi və yadda qalan olmasını istəyirsinizsə, Nabat Xına Yaxtı Studiyasına müraciət edin. Burada istənilən məkanın hər zövqə uyğun bəzədilməsi, milli paltarların satışı və kirayəsi, xanımlardan ibarət musiqi ansamblı, tanınmış rəqqasələrin iştirakı, video çəkiliş və peşəkar fotosessiya, əl üzərində naxışların vurulması və tanınmış aparıcıların xına proqramı sizin xına gecənizi daha da möhtəşəm və yadda qalan edəcək. Nabat, xına gecənə bizimlə rəqqat. Əlaqə nömrələri 055 876 25 26.